Amma müəllimə, necəsiz? Bayramınız mübarək, neçə gözəl bayramlar keçirdəsiniz inşallah. Sürfəniz həmişə ruzulu, bərəkətli olsun. Allah sizə can sağlığı versin. Öpürəm sizi, müəllimə. Sağ olun, müəllimə, Allah razı olsun. Can, vallah Humay deyil, o qədər darıxır ki, Allah and olsun. Hər gün də kuklalarını düzür. YouTube-da sizin şeylərinizi qoyur, dərsliklərinizi, kuklalarına dərs kimi keçir. Deyirəm, Humay, darıxırsan müəlliməyə? Deyir, hə ana, darıxıram. İndi bayaq deyirdi, səs atım, dedim hələ ayıbdır da, birdən səhər idi. Dedim dərsdən gələrsən, səs atarsan müəllimə və danışarsan. Salam müəllimə, necəsiz? Bayramınız mübarək. Çox darıxmışam sizin üçün. Salam Humay, necəsən mənim gözəl qızım, şeytan qızım, ceyran qızım. Mən də səndən ötürü çox darıxmışam. Amma yadınızdadır da, mən sonuncu dərs sizə nə demişdim? Demişdim ki, nə vaxt məndən ötürü darıxsanız, girin kanalıma, yeni-yeni dərslərimə baxın, yeni-yeni dərslərimə. Bax, sənə söz verirəm. Bu dəfəki dərsimi məxsus olaraq ikinci sinifin dərsinin açılışında mən sənə salam göndərəcəm. Yaxşı, Humay? Bu dəfə, yəni aprel ayında, aprel ayında, aprelin neçəsidir dəqiq bilmirəm. Dördüncü gün olur da. Mənim ibtidai siniflərdə dərsim dördüncü gün olur. Dördüncü gün. Hardasa aprelin ya üçünə düşür, ya dördünə, ya beşinə. Yəni ilk dərs günündə məxsus olaraq ikinci siniflərin dərsində, ikinci siniflərin dərsində elə dərs başlayan kimi mən sənə çoxlu-çoxlu salam göndərəcəm. Yaxşı, Humay? Aprel ayının ilk dərsinə baxarsan. Mənim gözəlim, mən də səni çox istəyirəm. Arzu edirəm ki, bütün həyatında hər bir şey ürəyincə olsun. Nə vaxt ürəyin istəsə, mənə yaza və ya zəng eləyə bilərsən. Öpürəm səni, bayramın mübarək olsun. Neçə belə gözəl bayramlara çıxasan, o gün olsun böyük qız olasan. O gün olsun mənə xoş xəbər də göndərəsən ki, müəllimə, mən ali məktəbə qəbul oldum. Bax, onda mənim sevincimin həddi hüdudu olmayacaq. İnşallah ki, Allah o günü görməyi sənin valideynlərinə də qismət eləsin, mənə də. Bir daha sağ ol əzizim, mən səni çox sevirəm. Bunu heç vaxt unutma. Sağ olun müəllimə, inşallah sağ olun. Şeydir, siz paylaşanda anama da atarsınız linkini. Mən baxaram. Öpürəm sizi. Çox sağ olun. Var olasınız, Sizi çox müəllimə. sevirəm. Var olasınız, müəllim, Allah köməyiniz olsun inşallah. Öpürəm sizi.